Yunanistan limanı yaxınlığındakı Mitinilya'da yeni açılan bizneslər Almanya kimi ölkələrə keçmək üçün hər gün gələn minlərlə qaçqına xidmətlər göstərir. Buradakı Suriya restoranı bir neçə ay əvvəl açılıb. Restoranın sahibi deyir ki, müştərilər ərəb yeməklərinə üstünlük verdiyi üçün bu iqtisadi baxımdan əlverişlidir. Mən Lesbos'dayam və bu kiçik biznesim əvvəllər gördüyüm işlə demək olar eynidir. Mən ilk dəfədir yalnız ərəb yeməklərinin hazırlandığı bir restoran işlədirəm. Bizim limanda başqa bizneslərimiz də var. Kafe, bar, gecə klubları. Restoran işçiləri arasında keçən il Avropaya miqrant axını başlamazdan bir neçə il əvvəl gələn Suriyalı qaçqında var. Müharibədən qaçmaq həmişə təhlükəli olub. Onlar deyir ki, qaçarkən yüzlərlə insan dənizdə batır. Mən ailəmi də gətirmək istəyirdim, lakin sonra onlara dedim ki, siz evdə qalın, mən sizə pul və başqa yardım göndərəcəyəm. Lakin indi onları buraya gətirə bilmərəm, bu böyük riskdir. Yerli sakinlər yeni açılan bizneslərin yaxın şərq və Afrikadan gələn kütlələrə qarşı mənfi münasibət olan qitədə qaçqınlar üçün vacib mədəniyyət mübadiləsi olduğunu deyirlər. Bu yaxşı bir işdir. İnsanlar yaxşıdır. Yaxşı qulluq edilir. Hər şey normaldır. Avropaya insan axını nə qədər çox olsa, restoran bizneslərinin də bir o qədər artacağını gözləmək olar. Vaşinqtondan Nərminə Cavalqızı, Amerikanın səsi.